27 sentyabr ömürlü həkk olunacaq. Çünki ona görə ki, 2-ci Qarabağ müharibəsinin başlanğıcıdır. İkincisi də ona görə ki, biz 30 ildə işğal altı olan torpaqlarımızı azad eləmişik. Bundan böyük fəxr olmaz. Biz axırki vicdanımızdakı ləkəni təmizlədik və tarixdə hər şeyi yerinə qoyduq. Təbii ki, prezidentin rolu burada çox böyükdür. O, elə böyük atasının vəziyyəti yer yetirdi. Mən çox şadım bu günləri gördüm. Qarabağ bizim uşaqlıq travmamızdır. Sağ olsun igidlərimiz, qəhrəmanlarımız bu travmadan bizi xilas elədilər, bu yaranımızı sağaltdılar. Allah şəhidlərimizi rəhmət eləsin, Allah qazilərimizə can sağlığı versin. Yaşasın Azərbaycan, yaşasın Qarabağ. Qarabağ Azərbaycandır. Bu 30 il qabaq olmalıydı, belə alındı, belə lazım imiş deməli. Bugünkü gün erməni təxribatına cavab olaraq milli ordumuz Qarabağı azadlıq hərəkatına başladı və nail oldu, sağ olsun. Prezidentimiz də Allah saxlasın yordumuzu da, şəhidlərimizi də Allah rəhmət eləsin. Bugün elə bir gündür ki, hər bir ana, hər bir Azərbaycanlı xalqı, insan hamımız bu günü həm şəhidlərimizi yada salırıq, qazilərimizə Allah can sağlığı versin, şəhidlərimizə Allah rəhmət eləsin. Bizim ordumuzu Allah belə qüvvəli, böyük eləsin ki, heç kim ona bata bilməsin. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, özüm də müharibə işlərçisi. Necə deyim, Qarabağımız alındı. Həmişə bir söhbət var idi, deyirdilər, problem nə deyirdi Qarabağ, yaxşı oğullarımız aldı, şəhidlərimizin qan bahasını alındı. Allah şəhidlərimizə rəhmət eləsin, analarına səbir versin, çox belə dözülməz bir haldır ki, anaların gözü yaşlı qaldı, amma üzümüzü ağ elədi. Valla çox sevinirik ki, biz nətər deyim, öz vətənimizə, öz Zəngilan bilirsiniz ki, köçüb ağallar kəndi, hə, biz çox şadıq. Allah şəhidlərimizə rəhmət eləsin, Allah prezidentimizin canını sağ eləsin ki, bu sevinci bizə yaşatdı.